Mütləq və mütləq İlham Əliyevin məsələyə münasibəti olmalıdır ki, sən kimsən ki, mən səndən salam göndərim öz qardaşıma və dostuma, belə deyək. Yəni bunu ən azından özü deməsə belə sözcüsü deməlidir. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizlərə salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu. Mir Mahmud bəy, xoş gördük sizi. Xoş gördük Şamim bəy, sizi və izləyicilərinizi salamlayıram. Və bugün fürsətdən yararlanaraq Milli Mətbuat Günü münasibəti ilə sizi və bütün sizin simanızda da həmkarlarınızı təbrik edirəm. Azərbaycan mediasını təbrik edirəm və çox arzu edirəm ki, Azərbaycan mediasının nümayəndələri Əkinçi qəzetinin deməli başladığı və bugün onların da davam elətdirdiyi bu yolda, bu 147 yaşda belə Həsən bəy Zərdabinin diyarlarına qələmə, sözə sadiq qalsınlar. Və bu yolda hər birizə uğurlar arzulayıram. Arzu edirəm ki, həm də bugün indi Şuşada bir tədbir düzənlənir və Milli Mətbuat Günü Şuşada qeyd edirlər. Orada elə bir media nümayəndəsi olsun ki, Əbdürrəhim bəy Haqverdiyevə, Nəcəf bəy Vəzirova, digərlərinə, digər media nümayəndələrimizə, Əli bəy Hüseynzadiyə, Əhməd Ağaoğluna, Mirzə Cəllilə, Mirzə Ələkbər Sabirə layiq olaraq və orada desinlər. Şuşa təkcə mədəniyyət mərkəzi deyil. Şuşa təkcə turizm mərkəzi deyil. Şuşa təkcə Azərbaycan insanlarının ora turist kimi getməsindən ötürü deyil. Və Şuşada elə əvvəl də bu məsələ var idi. Erməni işğalında olanda da Şuşada hamı kifirliyirdi, ermənilər kifirliyirdilər. Amma onlar öz qoşunlarının, öz deyək ki, nə bilim, silahlı qüvvələrinin, yəni İrəvanın və o cümlədən də qondarma Respublikanın, bu terrorçuların, separatçıların rəhbərliyi altında idi. Bunu edirdilər. İndi biz də Şuşada bayramlar qeyd edirik, şənliklər keçiririk, festival keçiririk və amma artıq təkcə Azərbaycan ordusunun, Azərbaycan əskərinin mühafizəsinin altında deyil, onun rəhbərliyi altında deyil, həm də işğalçı Rus sülhməramlılarının deyək ki, bığının altından keçirək, nəzarətindən keçirək bunu edirik, həm də Ermənistan qoşunlarının nəzarəti altında bunu edirik, həm də qondarma və separatçı qoşunların nəzarəti altında edirik bunu. 3-4 nəzarət altında edirik. Bu olmasın. Bax, bunu yazsınlar. O canlı yayında bunu desinlər. Çox sağ olun. Və Şuşa, üzülü istəyirəm, həm də dağı ilə, deyək ki, sıldırım qayaları ilə, bulaqları ilə yox, həm də adamları ilə məşhurdur. Şuşa, həm də Şuşalılar olanda daha gözəl və möhtəşəm olun. Çox sağ olun, Mirmanq bəy. Təşəkkür edirəm. Mirmanq bəy, ilk öncə suallara keçmək istəyərdim. Dünya artıq çox sürətlə dəyişir deyərdim. Bugünlərdə bilirsiniz ki, Azərbaycan Avropa İttifaqından enerji memorandumu imzaladı. Çünki artıq Avropa İttifaqı Rusiyadan qaz asılılığını azaltmağa çalışır. Tamamilə bu asılılığı deyərdim ki, aradan qaldırmaq istəyir. Bu memorandumun imzalanmasından sonra Rusiyanın Azərbaycana təzyiqi daha da arta bilərmi? Bilirsiniz ki, Rusiya daima zaman-zaman Azərbaycana təzyiq etməkdə davam edir. Bu təqdir olması bir haldır, bu memorandumun imzalanması. Avropa İttifaqı ilə Azərbaycanın bu müqaviləsi, bu razılaşması təqdirə layiqdir. İndi hazır ki, dünya dəyişir, siz dediyiniz kimi siyasət dəyişir və bu məsələlərə münasibət dəyişir. Burada xüsusi qeyd olunan hal nədir? Azərbaycana onsuz da Rusiyanın münasibəti bir mənalı deyil və yaxud belə desək, elə bir mənalı şəkildə düşmən münasibətidir. Yəni, zahirən bizim adamlarımız deyirlər ki, dostu, qonşudu, nə bilim və s. Heç bir qonşuluğu yoxdur, heç bir dostluğu yoxdur, bu var. Bu imzalanan bu memorandumdan istifadə edərək, həm də Azərbaycan öz ərazisində də bütün ərazisini, bütün kəndlərini, bütün evlərini qazlaşdırmalıdır. Bu yoxdur. Bizim dağ rayonlarımızda qazlaşmayan kəndlərimiz var. Yardımlı rayonunda meşələr məhv edilib, Lerikdə meşələr məhv edilib, Masalda, Cəlləbadda meşələr yoxdur artıq. Yəni, demək olar ki, sıradan çıxarılıbdır və məhv edilibdir. Bu məhv edilən meşələrdə həm də su qıtlığı yaranmağa başlayıb və yardımlı rayonu cəmisi 3-5% qazlaşdırılıbdır.
Ve bu təqdir elədiyimiz yerdə, həm də bunu da xüsus olaraq deməliyik, bu məsələlər olsun. Və bu məsələdən asılı olmayaraq, Rusiyanın Azərbaycana münasibəti bir mənalı şəkildə dost münasibəti deyil. Və burada həm də onu xatırlatmaq lazımdır. Bu Tehran görüşü ki oldu. Tehran görüşündə altını cızaraq xüsusi qeyd olunması bir hal oldu. Mən dünən bunu açıq şəkildə dedim və həm də hər kəs gözləyir ki, İlham Əliyev bu məsələyə münasibət bildirsin ki, Putin kimdir ki, onun salamlarını Erdoğana çatdırsın. Maraqlı məqamdır. Yəni mütləq və mütləq bu məsələnin cavabı verilməlidir. Əgər Azərbaycan-Türkiyə əlaqələri o dərəcədə inkişaf edib ki, bunu artıq tamam başqa biz istəyirik. Artıq bir dövlət, tək millət bir dövlət niyyətindəyik. Belə olduğu halda biz yəni bu mesaja təkcə biz təpki göstərməli deyilik. Adı çəkilən və dövləti təmsil edən şəxsin də xüsusi təpkisi və münasibəti olmalıdır. Sizcə Putin bu salamı çatdırmaq olan nə demək istəyir, məqsəd nədir? Məqsəd bu idi ki, yəni burada mən elə İlham Əliyevin salamlarını gətirmişəm, çatdırmıram, gətirmişəm, yəni elə İlham Əliyevi də təmsil edirəm. Yəni bu deməkdir. Və burada sadəcə olaraq Erdoğanı təkləmək deməkdir. Yəni bu görüşdə onsuz da iki düşmən və bir dost. Azərbaycanın iki düşməni və bir dostu iştirak edirdi. Və burada həm də demək istəyirdi ki, biz Azərbaycan tərəfindən də elə danışa bilərəm mən. Salamın gətiribsə, onun da təmsilçisidir. Bizim, məncə, inanmıram ki, İlham Əliyev Putin vasitəsilə Erdoğana salam göndərsin. Əvvəla bu biraz başqa cür səslənir. Təkcə bizim indi tənqid edərək buna münasibət bildirməyimiz deyil. Burada görsənən budur ki, yəni İlham Əliyevin təmsilçisidir. Putin təmsilçisidir. Putin heç bunu qəbul edəməz. Amma Putin demək istəyir ki, mən Azərbaycanın da salamını gətirmişəm də, İlham Əliyevin salamını gətirmişəm. Bu mesaj da bir, yəni burada biz həm də onu təmsil edirik deməkdir. Yəni burada və bir daha deyirəm ki, Erdoğanı təkləməkdir. Yeri gəlmişkən elə bu məsələ ilə səsləşən bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Diqqət etdinizsə, bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə Prezident İlham Əliyev Azərbaycanın həm siyasi, həm də iqtisadi baxımdan müstəqil olduğunu qeyd etdi. Yəni, heç bir ölkədən asılılığı olmadığını vurguladı. Elə sizin dediyiniz bu məqam onu göstərirmi ki, Azərbaycan Rusiyadan asılıdır, yoxsa necə? Yəni, Putinin İlham Əliyevin salamını Erdoğana çatdırması. Bu 6 aylıq yekunlara həsr olunmuş müşavirədə çox mesajlar var, çox deyilənlər var. Təqdir olunanlar da var, tənqid olunması da var, başqa xüsusi hallar da var. Bunlar bir ayrı məsələdir, amma burada məsələ nədir? Biz Azərbaycanı öz nəzarətimizdən buraxmayacaq deməkdir. Biz Azərbaycanın bütün bu məsələlərdə orada sadalansa da, deyilsə də ki, bunlar var, bunlar var, bunlar yerinə yetirilmədi, hər kəsə mesaj var idi. Elə həm də o mesajlara da mesajlı bir cavab var idi. Ki, yəni İlham Əliyevin Bakıda dediklərinə, Putin də Tehranda dolayısıyla onu zərərsizləşdirirdi, əhmiyyətsizləşdirirdi, aşağılayırdı onun dediklərini. Ki, yəni, bütün bu məsələdən bağlı, ən azından ona görə mütləq və mütləq İlham Əliyevin məsələyə münasibəti olmalıdır ki, sən kimsən ki, mən səndən salam göndərim öz qardaşıma və dostuma, belə deyək. Yəni, bunu ən azından özü deməsə belə sözcüsü deməlidir. Ümumiyyətlə, Mimov bəy, Qarabağda sülh məramların qaldığı təqdirdə Azərbaycan tam müstəqil dövlətdir siyasi baxımdan? Qarabağda sülməramlı yoxdur. Qarabağda işğalçı rus qoşunları var. Sülməramlı adı ilə onu bizə sırayırlar. Dünyaya sırmaq istəyirlər. O da bizim səhvimizdir, yanlışımızdır. Birinci gündən bunu demişik və bu məsələlərlə bağlı indi üstündən il yarımdan da çox vaxt keçəndən sonra İlham Əliyev bu bəndlər yerinə yetirilmir, onlar olmur, biz bunu edəcəyik və s. Əvvəldən bunu etmək lazım idi, bu cür etmək lazım idi. Çıxılmaz idisə vəziyyət, müraciət eləmək lazım idi xalqa bir daha. 10 noyabr 2020-ci il üç tərəfli bəyanatı Azərbaycanın əlin qolun bağlamalı və Rusiyanı da bura gətirməli deyildi ki, sonradan başlayaq ki, belə problem yarad, sonra da başda problemi həll eləməyə ki, biz iş görürük, bu olmamalıydı. İndi düzdür, o zaman tarixi şərait, belə deyirlər, şərtlər ağır idi Azərbaycan üçün, heç bir ağırlığı da yox idi.
Biz onsuz da şehitlerimizin hesabına, gazilerimizin hesabına, dostlarımızın hesabına, destek verenlerin hesabına, hakkı, adaleti ve Azerbaycan hakkını müdafiye edenlerin hesabına bu qələbəni elde etmişdik. Onu da devam etdirmek lazımdır, tam qələbəyə çevirmek lazımdır. Sülh məramlı adı ilə işğalçı qoşunların olması sülhün özünə təhdiddir və sülhün təhqir eləməkdir və orada heç bir asayişin və sülhün olmadığının göstəricisidir. Bu yaxınlarda bilirsiniz də, Azərbaycan tərəfi bir açıqlama verdi ki, sən demək olar qanunsuz silah daşıyırlar. Bunlar gecə gündüz bu işi görürlər. Orada Rus icması yaradırlar. Biz barbar bağırıb deyirik ki, Əkşiyyəs Bakıda Rus icmasına ehtiyac yoxdur. Sən burada bir məşhur adam var da, deputat var. Adı yadıma düşsə deyəcəm. O, Heydər Əliyevin vaxtı için köməkçisi olmuş bir Rus deputat var. Onun rəhbərliyindən bir Rus icması burada var. Deməli, bizim bütün kəndlərimizdə, şəhərlərimizdə, haradakı Ruslar yaşayırlar, mütləq və mütləq deməli, Şamaxıda, sonra nə bilim, qalırsa bir neçə Malakan ailəsi qalırsa, Cəllabadda, sonra üzr istəyirəm, İsmailda, deməli, Rus icmaları yaratmalıyıq. Cədəbəydə Rus icması yaratmalıyıq. Bir ayıb deyilən şey var da, yəni buna yol vermək olmaz. Biz bu məsələləri də Azərbaycan hökumətindən daha ciddi və cəsarətli addımlar atmağın tələb eləyirik ki, sonradan da buna başqa cür ad deməsin. Yolu, çəkilən yolu görülən işi hətta biz normal və urvatlı təqdim edə bilmirik. Azərbaycanda, Laçında, nə bilim deyək ki, digər ərazilərimizdə alternativ yol çəkilir. Boşa düşmədim, niyə alternativ yol deyirsən ki? Bu həm də dolayısıyla onu göstərməkdir ki, sən orada bunların qalmasını, bu adamların, bu işğalçıların, bu terroristlerin qalmasını istəyirsən ki, alternativ yol çəkirsən. Demək, yeni yol çəkirəm də, söz tapa bilmirsən deməyə, yəni. Azərbaycan türkçəsi bu qədər bəsitdir ki, bu qədər deyək ki, kasaddır ki, söz yoxdur, yeni yol çəkirsən də, bir yol çəkdin, adım qoydun, zəfər yolu. Bunu da bir başqa ad tapırsan, deyirsən, nə bilim, filan da böyle yollar adətən belə deyilir de, başlanırdan sonuna qədər bu yaşayış məntəqəsindən bu yaşayış məntəqəsinə yol çəkir. Mirvan Bey, bir vacib məqama toxunmaq istərdim. Müşavirəni yəqin izlədiniz. Prezident qeyd etdi ki, üç tərəfli bəyannamə imzalanan vaxtı, yəni 2020-ci ilin 10 noyabrında hər üç ölkə rəhbərliyi arasında status məsələsi şifahi olaraq razılaşdırılıb. Qeyd olunduğu kimi, üç tərəfli bəyannamənin şərtlərinə, yəni yazılı şərtlərə əməl olunmadığı təqdirdə həm Rusiya, həm Ermənistan tərəfindən bu vacib məqam status məsələsi şifahi olaraq razılaşdırılıbsa necə həllini tapa bilərmi? Bu ümumiyyətlə bizim ölkəmiz, dövlətimiz adına gələcək üçün təhlükədirmi? Bilirsiniz, bu bizim hökumətimizin maraqlı bir xasiyyəti var. Yəni, danışır, sonradan başlayır o danışdığına düzəliş eləməyə. Açıqlama verir, imza qoyur, sonra başlayır onu şərh eləməyə və s. da belədir. Yadızda da o imzalananda hanı status, görbacor oldu status, məşhuriyyatlar vardı da belə, hə? Belə ki, cəhənnəmə getdi status, hələ dayanmadan bir başqa məsələlər deyilirdi. Bəs onda onlar nə idi? Onu deyən biz deyildik ki, siz deyildik ki, tamaşaçı deyildik, Azərbaycan vətəndaşları hamısı kütləri halda bunu demirdilər ki. Və bu məsələlərdə, yəni, indi də bu məsələni dilə gətirən də, o görbacor oldu status deyən də İlham Əliyevdi, bu məsələni dilə gətirən də İlham Əliyevdi ki, şifahi razılaşdırdım. Heç bir statustan söhbət gedə bilməz. İndi məsələn deyək 90-cı illərin ortalarından, hələ onda İlham Əliyev siyasətdə deyildi, onda İlham Əliyev heç üzr istəyən parlamentdə də deyildi. Onda bir fikir vardı ki, simmetrik status fikri vardı. Bir partiyanın, liberal partiyasının adını demək lazımdır ki, onların ortaya qoyduğu bir fikir vardı. Nə yaxşı ki, üstündən 20 il keçəndən sonra, 25 il keçəndən sonra bu dilə gəlir. Hakimiyyət nümayəndələri tərəfindən də dilə gəlir. Bəli, Qarabağda kiməsə, Erməniyə status verəcəksənsə, eləcə də bütün İrəvan ərazisində də, Azərbaycanda da, yəni Qərbi Azərbaycanda da, orada Azərbaycan türklərinə də status verəcəksən. Zəngəzurda da verəcəksən, bunu İrəvanda da verəcəksən, bunları eləməlisən. Bunu etməyəndən sonra belə bilirsiniz, qalır adam belə bir bəzən məsələlərə qızdırmalı bir münasibət, siyasətdə bir qızdırmalı münasibətin şahidi olursan ki, belə şey olmaz. Bu ardıcıllıq olsa,
Məsələlər zamanında doğru düzgün qiymətləndirilsə, heç o yanlışlara da yol verilməzlər. Deyirlər ki, bu məsələ belə idi. İndi də statusdan danışmaq sadəcə doğru deyil. İndi məsələ deyək ki, həm imzala bunu və özün imzala, özün bura qoşun gətir, Rus qoşunlarını gətir, işğalçı qoşunu. Sən onun adını qoyunca sülh məramlı yox, iki qat sülh məramlı. Bu sülh məramlıdır ki, və indi də danışırlar ki, bunlar razılaşmaları yerinə yetirmirlər. Dördüncü bənd yerinə yetirmir. Axı elə birinci sutkada biz deyildi ki, qardaşım, ikinci bənddən Qazaxın 7 kəndi, Naxçıvanın 1 kəndi adı çıxarıldı. Dedilər, yox, nə bunu Kreml, Ruh yayır, yad uzadı bunların hamısı. Yox, bu rəsmi məsələ deyil. Bahanı o. Niyə o məsələdən danışmıdır? Niyə Qazaxın 7 kəndi hələ bu günə qədər də azad olunmur? Amma orada birinci variantda və s. də bunlar var idi. Hə, isti-isti cəmaat belə elə bil ki, o yara isti olanda, nə bilim nə, artası olanda hə, hiss olunmur və adamlar eyfariyaya qapılıb nəsə danışırlar. Axı, siyasət soyuqqanlı olmalıdır. Bütün elə ayıq başla danışılmalıdır, məsələ deməlidir. Yəni, bu cür olmalı deyil. İndi deyirsən ki, bu olmasa məsələlər belədir, bu edilməlidir, niyə edilmir? Birincidən bilirdi ki, bu edilməyəcək. Edilməyəcək deyə və edilməsin deyə indi orada ermənilərə vətəndaşlıq, erməni ilə Rus ailələrinin, ya bilim, Rus əsgərlərinin ermənilərlə ailə qurması, vətəndaşlıq alması, digər məsələlər, Xocalıda Rus əsgərinin abidə qoyulması, yəni mən qələbəmi, Xocalı soyqırımını mən etmişəm, bu soyqırımı edənə də heykəl qoyuram. Əvəzində soyqırım törədib, indi şərəfsizcəsinə, indi Ukraynada heyləgərcəsinə, anti-insanı bir hərəkət edir, Ukraynada deməli, genosid törədir, əməlli başlı soyqırım törədir və onu deyir ki, orada bilirsiniz bizim əhalimizə qarşı, nə bilim, başlanğızda belə demişdir də, sonra da davam edir, Donbasda filan da insanlarımızı müdafiə eləməkdən ötürü hücuma keçdik və onların haqqını müdafiə edir. Burada isə 366-cı alay verir də, burada soyqırım törədir Xocalıda, illər keçir, İlham Əliyevin imzaladığı bəyanatın əsasında gəlib Qarabağda yenidən yerləşən və adını yalancı, doğruçu, sülh məramlı qoyan, əslində isə işğalçı olan ordu bura gələndən sonra Rus ordusu orada Rus əsgərinə də abidə qoyulur və soyqırımın o keçir olduğu, törədildiyi bir şəhərdə qoyulur və orada utanmazcasına, şərəfsizcəsinə həm də Rus əsgərinin qucağında bir qızcığaz da olur. Ki, bu xilasiyyat kimi gəlir bura. Və bu da bəhs eləmir, ardında da və yaxud paralel olaraq həm də Rus kilsəsi, pravoslav kilsəsi tikilir orada. Heç daxili olmayan bir yerdə filan da. Və buna da göz yumursan. İndi bir neçə ay keçəcək, bir neçə gün keçəcək, bizim dediklərimizi İlham Əliyev deyəcək. Və yalnızca o deyəndən sonra, biz deyəndə qulaq ardına vurulmalıdır, adamlar özlərini karlığa qoymalılar. Günlərlə deyirik də, 10 noyabrın günündən bu günə cəndə bunları deyirik. Sizcə zamanında məhz o vacib olan məqam hansı ki, bu Qarabağ statusu məsələsi niyə şifahi razılaşdırılıb? Niyə İlham Əliyev bu şifahi razılaşmaya gedib? Bizim məsələmiz belədir. Açıq şəkildə budur ki, biz döyüşdə əldə elədiyimizi, ordumuzun əldə elədiyi müzəffər ordumuzun, müzəffər ordu olarda müzəffər konkret şəxs olur. Ordumuzun əldə elədiyini, şəhidlərimizin qanı hesabına, qazilərimizin canı hesabına əldə elədiyimizi danışıq masasında uduzurum. Bunu qətiyyən razılaşma olmazdı, əvvəlcədən də bu məsələ belə idi. İndi Heydər Əliyevin vaxtında yazıcılar da belə deyir ki, ən böyük status. Başa düşünürəm, yəni status və bir də ən böyük status. O ən böyük status nədir? Də ondan böyük status olacaq ki, yəni belə böyük status, ən böyük status belə verilməlidir. Və bu, əgər şifahi razılaşmışdırsa, niyə onda İlham Əliyev təkcə Gorbacov oldu demirdi, təkcə cəhənnəmə getdi demirdi, həm də daha da deyirdi ki, əgər bunu eləmək istəyirsinizsə, siz istəyirsinizsə aparın öz ölkənizdə verin. Hə, statusu verin. Yazıcılarsa belə, bunlardır. Və yaxud aparsınlar Avropanın, Avropa ölkələrinə də hətta məsələ görürdə, daha çox diqqət cəlb eləyən və gəlişi gözəl, rəğbət qazanılan ifadələr tapıb işlədirdi. Orada da sən demə, artıq bu məsələni şifahi razılaşdırıblar. Hələ indi bəlkə bir azdan başqa məsələlər də çıxacaq ortalığa. Sən demə o məsələlərdə elə bu qoşunların gəlməyi təklifi, indi bizim Putin deyəcək ki, bu təklif elə konkret olaraq İlham Əliyevdən gəlib, bəlkə deyəcək ki, özü deyib çələcəksin, Rus qoşunları da yerləşsin bura deyəcək. Bütün bunlar elə bir Azərbaycan siyasətinin qəribəlikləridir və siyasətdə bizim adamlarımızın bəzilərinin, xüsusilə dövlət təmsilçilərinin hələ əlifbanı bilmədikləridir. Diplomatiyada heç də bunu başa düşdüyüm.
bir diplomatiyada tam təzədir filandı. Amma qoskocaman Heydər Əliyevin belki yetirməsidir də İlham Əliyev. Başa düşmədim. O da bu siyasətdə bu qədər belə yanlışa yol verməlidir. Bu qədər belə bəsit olmalıdır onun siyasəti. Nə oldu şeylə? Bəlkə olan bu düşü bizim siyasətimiz çox zəifdir. Xüsusilə də bu bu dişi canavarların əhatəsində olan vaxtda bu belə görürsünüz bir qəribə bir epizod idi də. Həm Türkiyə mediyası, həm də hətta Kremlin özü də bunu göstərməli oldu ki, bu Putinin dil dodağını gəmirməsi vardı Tehranda. Bəli. Bir dəqiqəyə yaxın, bəziləri deyirlər 3 dəqiqədir və s.dir. Sonradan da özləri uydururlar ki, sən demə Peskova rast gəlibdir Erdoğan, Peskovla söhbət edib, ona görə də Putin burada gözləməli olur. Güya ki, düzəltdilər də, yəni üzrü günahından betər oldu. Düzəltmək istəyirdilər ki, nəsə qarşı düzəltdilər, gözlə çıxartdılar ki, belə olurdu. Yox, Putinlə Erdoğandan dərs verdi. Yəni həm yadda olduqlarını, Kremlində olduğu vaxtda bütün heyətin gözlətdiyinə görə, nə bilim, İlham Əliyevlə bağlı, İlham Əliyev o uzun bir neçə metrədir, 6 metrədir, neçə metrədir? Uzun məsafəli stolda yetişmişdir. Uzun məsafəli stolda gözlətdiyinə görə, nə bilim, Macronla, digərləri ilə filan bu görüşləri elədiyinə görə, elə də bu cavabını aldı. Və təbii ki, bu həm də cavabsız qalmadı sonraki vaxtda. Elə həmin günü də Xamneyinin görüşdə də Erdoğana da cavab verməli oldular. Onun elə şəkillərini yaydılar ki, o elə belə orada oturubdur, bu protokol belədir, molla adamları belə qəbul edir. Elə, yəni, məsələ belə. Elə molla demişkən, Mahmud bəy, İranın ali dini lideri Əli Xameneyi Azərbaycana qarşı bir açıqlama səsləndirdi həmin bu səfər müddətində. Ermənistanla İranın min illərdir sərhəddə olduğunu dedi, Qarabağın Azərbaycana qaytarılmasından məmnunluq ifadə etdi. Ancaq İran-Ermənistan sərhəddinə qarşı olarsa da İslam Respublikası buna qarşı olacaq söylədi. Yəni, İranın bu təpkisini biz nə vaxta qədər həzm edəcəyik? Bilirsiniz ki, zaman-zaman İran Azərbaycanın hədəliyi, bəzi mollaları, ayatullahları şirin quyruğuyla oynamayın deyir. İndi də İranın tamamilə yüksək dini zirvəsində əyləşən şəxs bu cür ifadələr işlədir Azərbaycana qarşı. Bu ali dini lider öz ölkəsinin ali dini lideridir. Onun bizə dəxli yoxdur. Bizim adamlarımız da imanı olanların belə imanına güvə düşüb və bu ali dini liderin ardınca getmək kursu götürüblər və bu ali dini liderin savadsızlığı, bəsit olması və o cümlədən də təkcə dini cəhətdən yox, həm də siyasi cəhətdən nə qədər geridə qaldığının göstəricisidir. Birincisi, bu adam özü bir gecənin içərisində, bunu demişik, bir gecənin içərisində deməli, Ayətullah uzma olub, bu dini rütbəni alındı. Nə üçün? Həmin gecə ölən kimi Xomeyni və bu Xamneyiyə bu statusu veriblər və s. İkincisi, bunun Azərbaycan-Türk olması tamamilə saxtadır və siyasətdə də bu bütövlükdə Türk düşmənidir və Fars Molla rejiminin yürütdüyü siyasətdə xidmət edir. Bu məsələlərə cavab veriləndə də, indi onlar bəziləri belədir, indi özlərinin şir quyruğu olduğunu göstərdilər də, yəni siyasətdə də quyruğu olduğunu göstərdilər, bilmədilər ki, nə danışırlar, nə deyirlər, digərləri də vardı. Bunlar, bu məsələlər o vaxta qədər davam edəcək ki, bunlar doğrudan doğruya cəzasını, cavabını alacaqlar. Cəzanı başqa cür eləmək olar, amma cavabını alacaqlar. Nə qədər tutarlı cavab verilməyib, belə də davam edəcək. Yəni, burada nə məsələ var ki, bizim adamlarımızı, burada olan vətəndaşlarımızı belə, hətta burada yaşayanları belə, bunlar öz siyasətləri ilə ələ ala biliblər. Birini müstəhid təqlid eləmək, deyək ki, vasitəsilə alıblar ki, o təqlid var İslamda və şiəlikdə, bu təqlid var, buna görə deyiblər, hə, filan kəs müstəhiddir, o da, bunlar da onların təqlidçiləridir. Bir bu qismini para ilə ələ alıblar, bu, deyək ki, bunun ettilatın gördüyü işlər var. Bir qismi özü könüllü şəkildə bu məsələlərə qoşulubdur. Azərbaycan hakimiyyəti də bu məsələdə sanki gözləmə mövqeyindədir. Nədir gözləmə mövqeyi? Gözləyir ki, o nəsə bir açıqlama verəcək, o nəsə bir hərəkət edəcək, bizimkilər də ona cavab verəcəklər. Birinci addım atmalıdır ki, Azərbaycan, neçə illərdir Azərbaycanda İsrailin səfirliyi var, böyük elçiliyi var. Azərbaycanın da Tel-Əviv'də səfirliyi açılmalıdır.
Bu Tehran'ın nazinin oynamalı değil Azərbaycan. Bunu yetməlidir. İkincisi bu Azərbaycan deyəndə bizim bütövlükdə ərazimizin 234 min kvadrat kilometr Azərbaycan ərazisi var deyəyim. Bu ərazinin və üstə gəl bir 40 milyon üstə gəldə əhalimiz var, insanımız var, Azərbaycan türkü var. Bu böyük ərazinin və bu böyük insanımızın sahibi olmalıyıq və yaxud bunu deməliyik. İkinci addım bu olmalıdır ki, paytaxtı Bakı olan Azərbaycan Respublikası referendumla öz adında dəyişdirilməlidir. Quzey Azərbaycan Respublikası qəbul edilməlidir. Quzey Azərbaycan Respublikası qəbul olunmalı, dünyada biləcək ki, bunun Güney Azərbaycanında var. Doğru təkdir. Hətta bunu, üzr istəyirəm, Ankara belə bu gün bilir. Qəbul eləmir, Türkiyə ictimaiyyəti belə deyir. Və bizim də uzaq görən dırnaq arası alimlərimiz də bəzən Azəri türkləri də deyirlər filan. Azərbaycan türkləri belədir. Üçüncü addım olmalıdır, Azərbaycan Respublikasının dövlət dili türk dilidir qəbul olunmalıdır. Bunlar bərpa olunmalıdır, bunlar var idi, 92-ci ildə də var idi, İyun qiyamından sonra 93-cü ildə bu ləğv edildi, 37-ci ilə qədər də türk dili idi və bu olmalıdır. Millətin öz adı, öz dili özünə qaytarılmalı, dövlət səviyyəsində bunlar edilməlidir. Çox addımlar atılmalıdır. O cümlədən də Rusiyanın Qarabağda yürütdüyü siyasətin qarşısını almaqdan ötürü ən birinci məsələlərdən biri də Dərbəndin qaytarılmasına nail olmaq, onu gündəmə gətirmək, ona çalışmaq, ona nail olmaq lazımdır ki, torpaqları biz Azərbaycan olaraq, Quzey Azərbaycan Respublikası Cumhuriyyəti olaraq bizim Rusiya ilə heç bir sərhəddimiz yoxdur. Heç bir sərhəddimiz yoxdur. Nə üçün? Rusiya deyilən yerin Xəzər dənizinə aidiyyəti yoxdur. Rusiya deyilən yerin Həştərxana aidiyyəti yoxdur. Dağıstana aidiyyəti yoxdur. Yəni bu getməlidir öz torpaqlarına. Getməlidir uzaqlara. Və bu məsələ həll olunmalıdır. Və indi də bu tarixi şərait var. Ukraynada Rusiyanın yürütdüyü siyasət tələb edir ki, hələ Rusiyanın Moldavya'da yarattığı, Gürcistan'da yarattığı, Qafqazlarda yarattığı, bütün bu meselelere son verilsin, Orta Asya'da yarattığı ve yaratmak istediği, bu cümle başladığı, devam ettirdiği işlere son verilsin ve Rusya öz başının haline kalsın. Azerbaycan da ve o cümleden de dünyada Rusya ile bağlı bütün prosesler başlasın, bu işler görülsün. Ha, onda bu meselede artık Tehran da öz dersini alacak. Tehran da bu məsələni dərsini alacaq ki, ağzına sahibliyə edəcək. Deyəcək sözünün yazdığı, o tweetdə yazdığının məsuliyyətini daşıyacaq. Başından böyük danışlayacaq. Tarixə deyək ki, baxacaq və görəcək belə. Biraz oxuyacaq, tarix oxuyacaq və görəcək ki, sən demək heç bu Ermənistan deyilən ərazinin 104 yaşı var, o da Azərbaycanın hesabındadır. Və bu dediyi var ya, belə bu belə olsa, əgər deməli, Zəngəzur dəhlizi ilə bağlı məsələ, min illik bu üzr istəyirəm, bir tamamilə cahillikdir də bu. Sən min il, nə min ildən danışsan? Bu bütövlükdə Azərbaycan torpağı, Azərbaycan ərazisidir və bu ərazidə də Azərbaycan olubdur. Sən indi biraz sərhəd çəkməklə, bu məsələlərə baxış eləməklə, deyək ki, Kürəkçər sülh müqaviləsi ilə, bu müqavilələrdə Ruslarla, Türklərin arasında, Azərbaycan Türklərin arasında bağlanıb. Yaxud Gürcüstan müqaviləsi ilə, yaxud Türkmənçay sülh müqaviləsi ilə filandan. Bunlar da yenə də Qacariyyə ilə və Rusiya arasında bağlanmış müqavilələrdir. Və bu müqavilələrdə də biraz tarix, biraz bilgi olmalıdır. Bizimkilərin də, biz də öyrənməliyik bəzi məsələləri və öyrəndiklərimizi və bildiklərimizi həm də təbliğ eləməliyik. Deməliyik ki, bu məsələdə bu işin sahibi budur. Bilirsiniz ki, Türkmənçay sülh müqaviləsini Abbas Mirzə imzalamırdı. İmzalamırdı və onun dərdindən, onu imzaladığına görə elə onunla da xəstəliyi biraz da şiddətləndi və onunla da öldü. Böyük bir sərkərdəmiz Abbas Mirzə. Və bu Türkmənçay sülh müqaviləsinin imzalanmasından sonra da dünyasını da dəyişəndə ilk dəfə o idi. Üç dəfə Azərbaycan deyil dünyasını dəyişir. Böyük sərkərdəmiz və vəliyyət və deməli bu işləri. Bu adamlara arada bir mollalara da, onlar çox moizə oxuyurlar, mollalara da nəyisi öyrətmək lazımdır, nəsə dərs demək lazımdır, biraz tarixi bilgi, biraz İslami, dini bilgi vermək lazımdır, biraz Allahı tanıtmaq lazımdır bunlara ki, biraz da Quranı tanıtmaq lazımdır, ondan sonra bəlkə imanları oldu.
Azərbaycan hakimiyyəti dediğiniz kimi bu İranda olan Azərbaycan torpaqlarının 234 min kvadrat kilometre ərazinin eyni zamanda 40 milyondan çox əhalinin niyə haqlarını tələb etmək niyyətində deyil? Eyni zamanda dediğiniz kimi Dərbənd barədə danışmaq istəmir. Nədir buna səbəb? Bu balanslı siyasətlə biz regionda özümüzü mü qorumaq istəyirik? Yox, bu mövcud olan vəziyyətlə, bugünkü status quo ilə razılaşmaq, hakimiyyəti qorub saxlamaq, hakimiyyəti qoruyub saxlamaqdan ötürü nə gərək ki, onu etmək? Dövləti yox, dövlətçiliyi yox, ərazi bütövlüyünü yox. Hakimiyyəti qorumaqdan ötürü. Hadi hakimiyyətin də insanların, hər bir insanın ömrü olduğu kimi, hakimiyyətin də müəyyən ömrü var. Yəni bunlar bunu da qəbul eləmirlər, demirlər ki, bu məsələ belədir. Nə adi bayaq da dedikdə, girişdə dedik. Şuşa bizim mədəniyyət mərkəzimizdir. Şuşa doğrudan da qiymətli bir ərazimizdir. Şuşa Qarabağın tacıdır, amma bunun adamı olmasa gəl, Şuşa heç nədir? Bir daşlı bir torpaqdır, başqa torpaqlarımız ki. Şuşa şuşallarla gözəldir də. Təbii. Bunu aparmaq, niyə aparmasan ki? Bunun üçün xüsusi bir belə, nə bilim, ağla, böyük bir ağla ehtiyac mı var? Qayıdışı, böyük qayıdışı təşkil eləmək lazımdır da, mütləq lazımdır. Elə adamlar öz yerlərinə filana ancaq turist kimi gedəcəklər, baxacaqlar, yaxud gedənlər çəkəcəklər, gətirəcəklər, yayacaqlar, biz də onlara baxacaq və beləcə də dünyamızı dəyişəcək. Bu siyasətin özü dəyişilməlidir. Və bu siyasət dəyişilməlidir ki, hər şey vətən üçün olmalıdır, dövlət üçün olmalıdır, hakimiyyət üçün yox. Hakimiyyət bir xidmətçi olmalıdır. İlham Əliyev tez-tez deyir belə. Yəni bu amma bu xidmətçi deyil. Hakimiyyət özünün ömrünü uzatmaqdan ötürü, özünü yaşatmaqdan ötürü bu balanslaşdırılmış siyasətdir və hər şeydir filandır, bunları deyir. Bir məsələ haqqında bir fikir olar da, bir mövqe olar. Düzdürmü? Status haqqında bayaq danışdıq. Status haqqında deməli 2000-ci ildə bir cür danışmaq lazımdır. Müharibə təzə qurtarıbdır. 2021-ci ildə bir cür danışmaq lazımdır. İndi situasiya dəyişib deyə 2022-ci ildə bu günlərdə, bu isti yay günündə demək lazımdır ki, biz şifahi razılaşdırmışdıq statusu. Və sonda o bayaq dediklərin nə idi, əvvəlki illərdə dediklərin nə idi. Buna görə də təkcə balanslaşdırmaq deyil. Təkcə balanslaşdırılmış siyasət deyil. Həm də konkret olaraq ciddi və dəqiq dövlətçilik mövqeyinin olmamasıdır. Hakimiyyət özünü qorumaqdan ötürü əlindən gələn eləyir, hər cür risklərə gelir, hər şeyə gelir, dövləti qorumaqdan ötürü heç nə fikirləşmir. Son olaraq, Minal Bey, yenə ilin 6 ayına həsr olunan müşavirədən bir istat gətirmək istəyirəm prezidentin çıxışından. Prezident qeyd etdi ki, Azərbaycan xalqına nə vəd vermişiksə, onu yerinə yetirmişik bütün sahələrdə, o cümlədən iqtisadi və sosial sahədə. Baxın, bu günlərdə bilirsiniz ki, ölkədə çox ciddi qazilərin, vətən müharibəsi iştirakçılarının, şəhid ailələrinin problemləri var. Ümumilikdə əhalinin sosial durumu ağırdır, pensiyası azdır. Yəni, deyildiyi kimi, sizcə də ölkə başçısı Azərbaycan xalqına verdiyi vədi yerinə yetiribmi? Biz açıqlanan vədləri bilirik, açıqlanmayanlar da var da, yəni bayaq toxunduq. Şifahi razılaşdırılanlar. Məsələn, İlham Əliyev nəyi nəzərdə tutur, onu mən bilmirəm. Amma bir var, məsələn, and içəndə, deyəndə, həm Konstitusiya, həm Quran-ı Kərimə and içəndə, orada dedikləri var və s. bunlar var. Bir də öz komandası üçün dedikləri var. Elədir. Azərbaycan xalqı üçün verilən vədlərin yerinə yetirilməsi məsələsini yalnız sonda demək olar. Bəlkə də elə, bilmirəm indi nədir, 6 aylıq yekunda yox, ilin 6 ayının deməli, yekunlarına həsr olunmuş toplantıda belə demək. Əgər siz dediyiniz kimi bir sualda bu qədər problem qaldırılırsa, əhalinin sosial-iqtisadi vəziyyəti, hələ indi birazdan biz danışacaq, kənd təsərrüfatı məhsullarının satışı filanı və s. istehsalı və o cümlədən də bunun kənara çıxarılması problemləri, digər məsələlər bunlardan danışacaqdır. Bu məhsul ili sentyabrda olacaq bitəndə, onda nə qədər problemlər var. Azərbaycan hakimiyyətinin bugün yaşamasının və rəğbət qazanmasının müstəsna deyək ki, xidməti olan, bu sahədə xidməti olan şəhidlərə münasibət, qazilərə münasibət, qazilərin bölünməsi, onların deyirlər, onlara işçili standart və hətta onların bir qismini bir qisminə qarşı qoymaq məhkəmələrdə və s. həbslər, abid
Qafarovun həbsi və orada qazilərdən istifadə, o cümlədən də Abid Qafarovu müdafiə edən qazilər. Yəni bu hökumətin siyasətinin nəticəsidir. Onlar da qazidir, bunlar da qazidir. Onlar deyir sən qazi deyilsən, bunlar deyir sən qazi deyilsən. Onlar deyir sən döyüşməmisən, bunlar deyir sən döyüşməmisən. O deyir ki, bu hökumətin siyasətidir. Şübhə altına və şübhədən əlavə hətta təhqir edirlər ki, belə bir filan və deyək ki, o döş nişanlarını, bayraqlarını və s. sökürlər edirlər bir-birindən. Bunlar var. Və yaxud Azərbaycan deyək ki, bugünkü vəziyyətimizi, bizim qürurumuzu özümüzə qaytaran və qisasımızı alan, ordunun tərkibində olan Tərtər hadisələri məsələsi. Tərtər hadisələrini hökumət araşdırır, İlham Əliyev göstəriş verir, siyasi irada qoyur ortalığa və İlham Əliyevin göstərişi ilə yeni istintaq qrupu yaradılır. Bu yeni istintaq qrupundan əvvəl və yeni istintaq qrupu üçün müstəsna xidmət göstərən İlham Aslanoğlu həbs olunur. Özdə 5 ayda 2 dəfə həbs olunur. Bir dəfə həbs olunur ki, 5 aylıq sonra məsələlər aşkar olur ki, saxtadır bütün bunların hamısı və ikinci dəfə azad olunur, ikinci dəfə həbs olunur 6 aylıq artıq bu dəfə. Yəni bütün bu məsələlərin hamısı verilən vədlərin necə yerinə yetirilməsinin göstəricisidir. Və yaxud indi bahalaşma digər məsələlər, bunun izahı olmalıdır, deyilməlidir, bunlar deyilmir. Əhalinin yaşayış səviyyəsinin necə olması, yoxsulluq, təqaüdlər məsələsi ciddi məsələdir. Bütün bunların hamısı mənə elə gəlir ki, verilən vədlərin necə yerinə yetirilməsinin ən bariz göstəricisidir. Da burada nə tənqid edirsən, nə də təhlil edirsən. Bu sənin vədin, bu da insanlarımızın yaşayışı, həyat tərzi, onların yaşayış səviyyəsi. Bu sizin verdiyiniz vəd və bu da qazilərə olan münasibət. Bu sizin verdiyiniz vəd, bu da sizin komandanın törətdiyi fəsadlar. Əhalinin sosial iqtisadi inkişafı ilə bağlı, sosial rifah halının yaxşılaşdırılması ilə bağlı, nə bilim o sosial müdafiəsi ilə bağlı, bunlarla bağlı görülən işlər və nazirliyin sizin dediklərinizə, sizin götürdüyünüz öhdəliyə Sahil Babayevin xidmətləri. Bütün bunlar hamısı ortadadır və hətta bizim genofondumuzun əleyhinə çıxış eləmək ki, biz uşaq pulunu verməmək üçün ona görə vermirik ki, əhalinin sayı artacaq. Yerə gəlmişkən, həmin müşavirədə Sahil Babayevin fəaliyyəti çox müsbət dəyərləndirildi prezident tərəfindən. Orada təkcə Sahil Babayevin fəaliyyəti yüksək dəyərləndirilmədi. Hətta bizim çıxışlarımıza da cavab verildi o müşavirədə ki, nə qədər lazımdır, o qədər sərhədlər bağlı olacaq. Belə cavab olmuyor. İş görmək lazım olur. Bunun izahı olur. Deyirsən ki, budur, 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 biz də inanırıq bu izaha, inandırırsınız bizi. Ondan sonra da biz danışmırıq, da biz dəli deyilik ki, danışaq bundan. Bu məsələdə sadəcə olaraq bir ağıllı yanaşma olmalıdır bu məsələyə. Ağıllı yanaşma. İstər tənqid edənlər tərəfindən, istər təqdir edənlər tərəfindən, istər deyək ki, verilən vədlər yerinə yetirildi deyənlər tərəfindən ağıllı yanaşma, məntiqi yanaşma, elmi yanaşma olmalıdır. Çox sağ olun, Mahmud bəy, təşəkkür edirəm. Siz sağ olun, təşəkkürlər.